Daxili İşlər Nazirliyində kolleq iclası keçirilib. Daxili İşlər Naziri Vilayət Eyvazov bu ilin birinci yarısının növbəti uğurlu hesabat dövrlərindən olduğunu, Daxili İşlər Orqanları və Daxili Qoşunların cinayətkarlıqla mübarizə, ictimai əsasın qorunması, insan hüquq və azadlıqlarının müdafiəsi sahəsində gündəlik vəzifələrin öhdəsindən layiqincə gəldiyini, beynəlxalq və respublika əhəmiyyətli kütləvi tədbirlərdə təhlükəsizliyin etibarlı təmin edildiyini vurğulayıb. Hesabat məruzəsi ilə çıxış edən nazirin birinci müavini Seyfullah Əzimov ötən 6 ayda daxili işlər və prokurorluq orqanları üzrə 17411 cinayətin qeydə alındığını, onların 84%-nin böyük ictimai təhlükə törətməyən və az ağır növlər olduğunu, 90,2%-nin açılmasının təmin edildiyini və keçən illə müqayisədə cinayət hadisələrinin azaldığını bildirib. 473 kriminal qrupu zərərsizləşdirilib. Qanunsuz olaraq odlu silah saxlayan və daşıyan 125 nəfər cinayət məsuliyyətinə cəlb olunub. Ötən ilin 6 ay ilə müqayisədə qeyri-legal dövriyədən 132 kiloqramdan çox 1 ton, 975 kiloqram narkotik vasitə çıxarılıb, qanunsuz kultivasiya olunan 105 ton narkotik xassəli bitki aşkarlanaraq məhv edilib. Kolleq iclasında yekun vuran Vilayət Eyvazov xidməti fəaliyyətin səmərəliyinin daha da artırılması ilə bağlı tapşırıq və tövsiyələrini verib, vətəndaşların müraciətlərinə baxılması, eləcə də işə qəbulu, işinə daha böyük həssaslıqla yanaşılmasını tələb edib.